Son iki ayda Washington, Brüssel, Moskva və Kişinev'daki görüşlər diplomatik masada Azərbaycan və Ermənistan arasında münasibətlərin sülhə doğru gedəcəyinə ümid verirdi. Ermənistanın baş nazirinin inqilabi etirafı bu prosesi daha da sürətləndirdi. Nikol Paşinyan faktiki olaraq Prezident İlham Əliyevin diktəsinə boyun əyməyə məcbur olaraq Azərbaycanın 86,6 kvadrat kilometrlik ərazisini tanıdığını hər kəsə bəyan etdi. NASA saat vaxtı gündə yalnız iki dəfə düz göstərdi. Dediği kimi Paşinyanın da həqiqət əqrəbləri əyilməyə başladı. Suverenliyini tam qəbul etdiyi ölkənin ərazisində təxribatlar törətmək nə bu bəyanatlara, nə də sülh prosesinin gedişatına yaraşır. Lakin yenə də həmin dalğa, həmin koordinat. Demək olar ki, erməni silahlı dəstələri artıq hər gün mövqelərimizi atəşə tutur. Azərbaycan ordusunun bölmələri bu kimi təxribatların qarşısını dərhal alır və adekvat tədbirlərlə cavab verir. Ermənistan tərəfindən atılan hər bir güllənin sülh prosesinə doğru zərbə olduğu bir vaxtda İrəvan daha da irəli gedəcək qədər destruktiv mövqedə olduğunu yenə də göstərdi. Laçın-Xankəndi avtomobil yolunun başlanğıcında yerləşən Laçın sərhəd gömrük buraxılış məntəqəsi ərazisində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularına atəş açılması və nəticədə bir nəfər hərbi qulluqçumuzun yaralanması son aylarda normallaşma ilə bağlı atılan addımların adekvatlığını sorğulamağa vadar etdi. Cavab üçün Ermənistanın kütləvi informasiya vasitələrinə baxırıq. Burada sərhəd gömrük buraxılış məntəqəsinin yerləşdiyi körpünün üzərində Azərbaycan bayrağının dalğalandırılması Ermənistanın ərazisinə hücum kimi qiymətləndirilir. Baku said, Azərbaycan Xarici İşlər Nazirliyi dərhal bu gülünc iddiaya cavab bildirib. Vurğulanıb ki, Həkəri çayının Laçın rayon ərazisindən keçən hissəsindəki körpünü Azərbaycan bu yaxınlarda tikib. Ermənistan isə orada Azərbaycan bayrağının dalğalandırılmasının əsassız olduğunu iddia edir. Ərazi və sərhəd dərsində İrəvan özü sinifdə qalmaq istəyir, yoxsa onu imtahandan kəsən müəllimlər var. Son vaxtlar artan sülh perspektivini gözü götürməyən qüvvələrin ehtimal ki, təxribatda əli var. Politoloq Zaur Məmmədov bu təxribatın əvvəlcədən planlaşdırıldığını və xarici ölkələrin diplomatik korpuslarının bu barədə məlumatlı olduğunu deyir. Ermənistanda olan ABŞ səfiri tərəfindən Amerikanlara təlimatlar verilmişdi ki, onlar nə barədə Laçın rayonu istiqamətinə getsinlər, ora onlar üçün qadağan edilmiş zona sayılırdı. İki gün əvvəl Amerika səfirliyi bununla bağlı məlumat vermiş. Əlbəttə ki, bu onu göstərir ki, keçid məntəqəsinin işləməsi, oradan ermənilərin girib çıxması, Xankəndinə getməsi və Ermənistana qayıtması onların səhv etmir və onlar təxribat törədərək keçid məntəqəsinin bağlanması üçün əllərindən gələni edirlər. Əlbəttə ki, Azərbaycan sərhədçilərinin tamamilə haqqı var ki, həmin keçid məntəqəsi bağlansın. Ona görə ki, keçid məntəqəsinin ətrafında təhlükəsizlik təmin edilməlidir, təhlükəsizlik qorunmalıdır. Əgər təhlükəsizliyə təhdid varsa, sabah ermənilər, erməni əsgərləri öz həm yerlərini orada vuraraq, Azərbaycana qarşı təxribat törədə bilərlər, Azərbaycan ordusuna qarşı təxribat törədə bilərlər ki, güya ki, biz onları vurmuşuq və dünyaya belə-belə deyək də Azərbaycana dünyada informasiya müharibəsi savaşı aça bilərlər. Laçın sərhəd gömrük buraxılış məntəqəsində Ermənistandan Qarabağa və ya əksinə hərəkətin tamamilə qanuna uyğun və hüquqi şəkildə təşkil olunması aydın məsələdir. Proses şəffaf şəkildə gedir. Bunu sübut edən onlarla görüntü mövcuddur. Şəffaf olmayan nüans ermənilərin blokada iddiası və humanitar böhran xülyasıdır. Bataqlıqda batan Ermənistan bu iki xəyali istiqamətdən saman çöpü kimi yapışıb. İrəvan atəşə tutduğu sərhəd gömrük buraxılış məntəqəsini Azərbaycanın hansı hadisələri nəticəsi olaraq açdığını unutmamalıdır. Sərhədlərimiz daxilində baş verən istənilən özbaşınalığa bu və ya digər şəkildə cavab verəcəyik.